Bismillahirrahmanirrahim. Şəhr Ramazanəl-ləzi unzilə fihil Qur'an hudəl linnâsi və bəyyinatin minəl-hudə vəl-furqan. Fəmən şəhidə minkumuş-şəhr fəlyəsumhu. Sadaqallahul-aliyyul-azim. Ramazan ayı Allah Teala yeganə bir aydır ki, əvvəllərdə qeyd elədiyimiz kimi 12 ayın içərisində yeganə bir aydır ki, Allah adını Qur'an-ı Kərimdə zikr edir. O da Ramazan ayıdır. Fəqət bir dəfə onu zikr edib. Buyurur ki, Ramazan ayı o aydır ki, Qur'an bunda nazil olub. Yəni, elə bir Qur'anla tanıtdırır. Məsələn, demir ki, Ramazan ayı, hətta bu ayda demir ki, Ramazan ayı o aydır ki, sizə oruç tutmaq vacib edildi. Bu ayədə bunu gətirmir. Başqa bir ayədə düzdür, gətirir, oruç sizə yazıldı ki, təqvalı olasınız. Vacib oldu, təqvalı olasınız. Amma burada deyir ki, Ramazan ayı o aydır ki, Qur'an-ı Kərim bu ayda nazil olub. Elə bil ki, biraz insanı təmərközləşdirir ki, yəni zehinli ki, yəni diqqətini oraya yönəldir ki, yəni Qur'an bu ayda nazil olub. Bəlkə də bu ayın əzəmət və böyüklüyü Qur'anın, bəşərin hidayət kitabı olan Qur'ana görədir. Sonra buyurur ki, hər kəs bu aya gəlib yetişsə, oruç tutsun. Hər kəs gəldi bu ayı gördü və yetişdi, sağlamlığı da imkan verdi, fəlyəsumhu. Oruç tutsun. Ən təsumu xeyrun ləkum. Yenə bir başqa bir ayədə buyurur ki, əgər oruç tutsanız, bu sizin üçün çox daha xeyirlidir. İn kuntum ta'lamun. Əgər siz bunu bilsəniz ki, nə qədər xeyirlidir bu oruçda, nə qədər faydalar var sizin üçün. İnsani dəyərlər, imani dəyərlər, bir möminə xas olan bir xislətlər bu ayda yəni öz təzahürünü tapır və biruzə verir. O xislət bu aydadır, oruç tutmaq vasitəsindəndir. Ona görə Ramazanın əvvəlində də görürsən Peyğəmbər buyurur, Əyyuhən-nas, ey insanlar, qad əqbələ iləykum şəhrullah bil-bərəkəti və-rəhməti vəl-məğfirə. Sizə bu ay üz tutub gəlib, sizin qarşınıza gəlib, artıq yetişib, bu ay gəlib sizə ki, rəhmətinlə, bərəkətinlə və məğfirətinlə, yəni bağışlamağınla bir yerdə gəlib. Allahın bu ay rəhmət ayıdır, bu ay bərəkət ayıdır, mömin üçün məğfirət ayıdır, bağışlanmaq ayıdır ki, rivayətdə var ki, buyurur ki, Allah Teala hər axşam iftar vaxtında sayı Allahın özünə məlum olan və başqasına məlum olmayan qədər Allah Teala cəhənnəm atəşindən azad edir və bağışlayır. Bu ay rəhmət və Allahın mehribançılıq və rəhmət ayıdır. Allah bağışlayır və Fitr bayramı gecəsidir. Bir ayın qədərində hər gecə ki, nə qədər sayı bilinməyən qədər bağışlayırdı. Bir o qədər də Fitr bayramının gecəsində bağışlayır. Buyurur ki, bu ayın əvvəli rəhmətdir. Əvvəli bu ayın rəhmətdir. Ortası məğfirətdir, bağışlanmaqdır və axırı bu ayın ətqun minən-nar, cəhənnəm odundan, cəhənnəm əzabından qurtarmaqdır. Rivayətdə bu cür gəlib. Ona görə İmam Səccad əleyhissalam Ramazan daxil olanda keçən dəfə möhtərəm üstadlar da buna işarə elədi. Bir dualar eləyir ki,
buyurur ki, ilahi, bu ayın fəzilət və üstünlüyünü və hörmətini saxlamağı və bu ayda haramdan çəkinməyi bizə ilham et. Yəni, deyir ki, bu ayda bu ayın hörmətini və fəzilətini saxlamağa bizə və mərifətini, üstünlüyünü dərk eləməyə bizə ilham et. Yəni, elə bir burada ilham sözünü işlədir ki, sənin yardımın olsun bu işdə. Bizə bunu, sən bizə dadızdır ki, ilham olsun bizə ki, bu ay çox əzəmətlidir, dərk eləyə bilər. Bu ayda oruç tutmaqla əzalarımızı, bədən üzvlərimizi günahlardan qorumaq və onlarla sənin razı qaldığın işləri yerinə yetirməkdə bizə kömək et. Görürsən, bu üzvlərdir, gözdür, qulaqdır, əldir. Bunların hamısı deyir ki, sənin razılığın üçün olsun, sənin xidmətində olsun. Bütün bu üzvlər, bədən üzvləri. Deyir ki, yenə yardım istəyir Allahdan. Deyir ki, sənin yardımın olmasa, köməyin olmasa, sən müvəffəq eləməsən, yenə də biz nəfsimiz qoymaz bu işləri görməyə. Ancaq sən lütf eləyəsən, sən ancaq öz rəhmətinlə, lütfunla, kərəminlə bizə kömək eləyəsən ki, bu işləri görə bilək. Allahdan da gərək bu ayda yardım istəyək. Həzrəti Rəsulullahın Peyğəmbərimiz sallallahu aleyhi və alihi və səlləmin bu Ramazanın əvvəllərində oxuduğu bir neçə dənə üzü qibliyə oxuduğu bir dualar var. Buyurur ki, o dualardan biri budur ki, buyurur ki, Allahümmə əhilləhu aleynə bil-əmni vəl-iman. İlahi Pərverdigara, bizə qismət elə bu ayda əmin amanlığı və imanı, imanda yaşamağı və əmin amanlıqda yaşamağı bizə qismət elə. İndi biz belə baxsaq görərik ki, əmin amanlıq adi bir dildə dediyimiz sözdür, əmin amanlıq. Amma nə qədər əhəmiyyətlidir, nə qədər mühümdür bu günləri əmin amanlıqda yaşamaq. Bəzi vaxtlar əmin amanlıqda yaşamırlar. Əmin amanlıq onlar üçün elə bil ki, haram olur. Bəzi vaxtlar görərsən ki, bir dənə hadisə baş verir, bir yerdə əmin amanlıq yoxdur, zəlzələ baş verir, orada minlərlə və yaxud da nə qədər adamlar 10 minlərlə, 100 minlərlə görürsən ki, asayişini, rahatçılığını itiriblər. Bəzi yerdə görərsən sel, bəzi yerdə görərsən tufan, bəzi yerdə görərsən hər nə cür bu əmin amanlıq. Bəzi yerlərdə də görərsən ki, müharibə əmin amanlıqda deyil insan. Bu əmin amanlıq nə qədər böyük bir neymətdir ki, şükür olsun Allaha. Allah Teala bizi əmin amanlıqda qərar verib ölkəmizi və o əmniyyət qüvvələri və əmniyyət qüvvələrinə buradan yeri gəlmişkən adam təşəkkür eləyə ki, həqiqətən bu əmniyyəti qoruyub saxlayırlar bizim üçün, öz xalqı üçün. Bu böyük neymətdir. Ona görə Peyğəmbər buyurur ki, bu ayı bizə qərar ver və qismət elə bizə əmin amanlıqda yaşamağı, əmin amanlıqda olmağı və iman və imanda olmağı bizə qismət elə. Yəni biz iman, xüsusən bizim zamanımızda nə qədər insanlar var ki, imansızlıqla yaşayırlar və imansızlığın nəticəsində cinayətlər törədirlər. Görürük yaxın şərqdə, başqa ölkələrdə özümüz hər gün izləyirik ki, o imansızlığın nəticəsində düzgün olmayan iman, batil olan imanın nəticəsində nə qədər cinayətlər törədirlər və batil əqidələrin arxasında gedirlər. İman çox mühüm məsələdir. Biz son zamanlar görürsən ki, imandan uzaq yaşayanlar daha çoxalıb. Yavaş-yavaş onları imandan uzaqlaşdırıb hadisələr və nəfs. Və buyurur Peyğəmbər və səlamə, İlahi sağlamlıq ver, bu ayda bizə qismət elə ki, sağlam olaq,
ibadət eləyək, sağlam olaq, oruç tutaq. Ki, sağlamlıq çox mühüm məsələdir. Mən o günlərdə bir yerdə də elə bu sözü dedim. Bəzi adamlar var ki, adam görürsən ki, bir şeylər bəzən insan gilə eləyir ki, məsəl üçün mənim bu şeyim yoxdur, bu şeyim. Amma bəzən sağlamlıq hər bir vardan daha önəmli bir şeydir. Görürsən ki, var dövlət var, amma həkim deyir ki, bu şeydən başqa heç nə yeyə bilməzsən. Məhrumdur bütün yeməklərdən. Yəni görərsən ki, onu yemək olmaz, bunu yemək olmaz. Amma pulu da var, yemək də istəyər. Amma görürsən ki, sağlamlıq yoxdur. Allah inşallah bütün xəstələrə şəfa inayət eləsin inşallah. Vəl-İslam, İslamda qərar ver ki, vəl-afiyyə, salamatçılıq və difa'il əsqam, bizdən xəstəlikləri uzaq elə, Peyğəmbər buyurur. Vəl-avni aləs-salati və-siyami vəl-qiyam, bizə kömək elə bu ayda düzgün namazımızı və oruç tutmağa bizə kömək elə. Və tilavetil Quran, Quran oxumağı bizə bu ayda Quranı tilavət eləməyi bizə yardım elə ki, Quran tilavəti bilirik ki, bu ayda bir dənə ayəni demək, bir dənə ayə oxumaq başqa aylarda Quranı xətm eləmək qədər savabı var. Bir dənə ayə. Hər nə bir ayə. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad. Bismillahirrahmanirrahim. Yasin. Bismillahirrahmanirrahim. Əlif lam mim. Bir dənə ayə görərsən bir Quranın xətmidir. Əgər insan bir Quranı xətm eləsə, buyurur ki, nə olar? Və buyurur ki, cəhənnəmdən azad olar və duaları da qəbul olar. Bunun nəticəsi budur. Bu dualarda Peyğəmbər buyurur və sonra buyurur ki, arxasında buyurur, Allahümmə səllimnə li şəhri Ramazan, bizi Ramazan ayına, yəni salamat qərar ver və səllimhu minnə. Buyurur ki, bu Ramazan ayını da bizim əlimizdən salamat qoy, yəni bizim əlimizdən salamat qalsın. Yəni, İnsan günah eləməsin, bu ayın hörmətini sındırmasın, bizim əlimizdən də hörmətini saxlayaq və salamat qalsın bu ay. Nəinki bu ayda, məsələn, oruç tutaq, amma yenə qeybət eləyək, yenə, məsələn, kiminsə də abır, həyasınla, məsələn, məşğul oldu, bu oldu, hörmətsizlik və salamat qoymadıq Ramazan ayını, hörmətli etmədik. Ona görə burada bu dualar bəzi və sonra da buyurur ki, bizi bu ayda inşallah ki, salamat qərar ver ki, ta Ramazan ayında bizi bağışlanmış şəkildə bizə rəhm eləyəsən, bizi bağışlayasan. Quran-ı Kərimdən söhbət düşdü ki, ilahi, o duada Peyğəmbər buyurur ki, bizə kömək elə Quranı tilavət eləməyə. Tilavət, yəni Quranı tilavət eləyə. Tilavət, Quran hər vaxt biz müsəlmanlara lazımdır. Bizim konstitusiya, əsas bizim pasportumuz, əsas naməmiz bizim elə Quran olmalıdır. Həyatımız Quran olmalıdır. Həm Quranı oxuyub, düşünüb, əməl eləmək olmalıdır. Bu dəfələrlə deyilir. Allah da buna çağırır, düşünməyə çağırır Allah Teala. Allah da buna çağırır. Peyğəmbərlə məsum imamların rivayətləri də bunlara çox təşviq edir ki, yəni Qurana əməl edin. Quran-ı Kərimdə buyurur ki, Kitabun ənzəlnahu ileykə mübarəkun liyyəttəbbəru ayatihi və liyyəttəzəkkərə ulil əlbab. İndi bu Quranı bizə tanıtdırır, deyir ki, bu Qurandır, bir xeyirlə dolu olan, bərəkətlə dolu olan bu Quranı biz nazil etdik. Liyyəttəbbəru. Deyir, düşünüb arxasınca gedəsiniz. Düşünəsiniz, bu Quranın arxasınca gedəsiniz, ayələrini düşünəsiniz. Biz də sizə bu xeyir və bərəkətlə dolu olan Quranı nazil elədik ki, bu Quranın arxasından düşünüb gedəsiniz. Və liyyətəzəkkərə ulil əlbab. İbrət götürmək üçün ibrət sahibləri ibrət götürərlər bu Quranı. Bəs həm ibrətdir, həm düşünmək bir kitabdır, düşünülən bir kitabdır.
İnne hâzel Kur'an yehdi lilleti hiye ekvam. Başka bir yerde buyurur ki bu Kur'an-ı Kerim en sabit, en mühkem bir yola insanı hidayet edir. Dinə, ən möhkəm dinə tərəf insanı hidayət edir. Əgər istəyirsən din axtarır dünya, əgər istəyirsə də məsələn dəqiqə başına bir fikrə düşməyə, deyir ki, müraciət eləsin bu Qur'ana və bir sabit, möhkəm bir dini nəticədə qazanacaqdır. Yəni istədiyi şeyi bu Qur'anda tapacaqdır və hər bir şey sabit, din, fitrətlə uyğun gələn bu Qur'an-ı Kərimdə tapacaq və hidayət olunacaq. Və bəşşirul müminə və bu Qur'an eyni zamanda həm möhkəm bir yola hidayət edir və möminləri, salih işlər görən möminləri onlarıdır müjdə verir. Qur'an müjdə verir, hey həvəsləndirir, yaşayışdan ləzzət almağı öyrədir ki, sən bu işi gör, bu işdən çəkin. Və müjdə verir ki, buyurur ki, yaxşı işlər, yaxşı əməl sahibləri ənnə ləhum əcrən kəbirə. Onlar üçün Allah böyük bir əcr və mükafat və savab verəcəkdir. Bu Quran eyni zamanda bunu müjdələyir. Və hədə kitabun ənzəlnahu mübarəkun fəttəbi'uhu vəttəqu ləalləkum turhamun. Deyir ki, bu bir mübarək bir kitabdır. Bu bir kitabdır, mübarəkdir. Allah nazil edib mübarək bir kitabdır. Deyir ki, buna görə ona tabi olun, Qurana tabi olun və təqvalı olun ki, bəlkə rəhm olunasınız. Yəni, Allah rəhm edir. Başqa bir yerdə Qur'anın oxunuşundan, tilavətindən getdi söhbət ki, buyurur ki, bizə kömək elə bu ayda Qur'anı tilavət eləyək. Qur'anda Qur'anı tilavət eləyənlərə Allah and içir. Və taliyati zikra. Allah Qur'anda buyurur, fəttaliyati zikra. And olsun Qur'anı düşünərək oxuyanlara. Yəni, Qur'anı oxuyanların məqamını Allah Teala ilə bu andla bildirir ki, yəni Allah Quran oxuyanlara, tilavət eləyənlərə Allah Teala and içir və and olsun onu oxuyan, tilavət edir, oxuyan möminlərə Allah Teala and içir. Belə bir Quran oxuyanın məqamı var. Sən Quran oxuyanda bilginən ki, Allah and içir. Və Quranı da düşünərək oxuya insan, qəlbinə düşünərək oxusa insanın nuraniyyət gələr. Qur'an-ı Kərimdə eyni zamanda oruçluq ayıdır, yenə oruçluğun fəzilətindən və yenə də oruçluğa aid olan oruç tutanın məqamından danışaq nə qədər əcr verir. Allah Teala Qur'an-ı Kərimdə Əhzab surasının 35-ci ayəsində neçə dənə sifət sayır. Həm bunu kişilərə və həm də qadınlara məxsus edilir. Yəni o sifətlər həm qadınlara aiddir, həm kişilərə aiddir. Buyurur ki, Bismillahirrahmanirrahim. İnnəl musliminə vəl-muslimat. İnnəl musliminə vəl-muslimat. Həqiqətən müsəlman kişilər və müsəlman qadınlar, vəl-mu'mininə vəl-mu'minat, vəl-qanitinə vəl-qanitat, və zəkar. Ta bir sayır, deyir ki, vəs-saiminə vəs-saimat. Əsas məqsədim budur ki, və həqiqətən oruç tutan qadın kişilər və oruç tutan qadınlar mükafatı nədir? Əəddəllahu ləhum məğfirətən və əcrən azimə. Allah Teala deyir, onlar üçün çox böyük əcr və mükafat, çox böyük əcr və bağışlanmaq, məğfirət onlar üçün hazırlayıb. Yəni, böyük bir bağışlanmaq gedəcək olaraq. Böyük bir ətalar, savablar, əcrlər, ağla gəlməyən savab və əcrlər veriləcək. Və saiminə və saimət. Allah deyir, həqiqətən budur. Ki, oruç tutmaq da belə bir şeylər. Oruç tutmaq, bəli. Bütün peyğəmbərlər bilirik ki, insan üçün gəlib.
bütün peyğəmbərlərin əsas göndərilmə səbəbi nəinki təbiəti düzəltmək idi, başqa bir şeyi, nə bilim, nə üçünsə də hansısa tikinti tikməyə gəlib, hansısa memarçılıq üçün gəlib. Yəni, həqiqətdə gəlib ki, insanları düzəldə, insanların abad eləyə qəlblərini. Yəni, qəlb abad olsa, dünya da abad olar. Qəlb xarab olsa, dünya da xarab olar. Bu cürdür. Yəni, qəlb abad olar. Düzdür, insan dünya həyatını da abad eləməlidir, dünyasını da qurmalıdır. Amma əsas məqsəd peyğəmbərlərin və Qur'anın da əsas mövzusu insandır. Yəni, insan üçün gəlir. Yəni, mövzusu, bütün insanın bütün ünvanı Qur'andadır. Yəni, bütün hər bir şey ki, insan axtarmaq istəyir, kökü Qur'andadır və peyğəmbərlər də gəlib insanları, bütün peyğəmbərlərin elmi və bütün işi, gücü ancaq insanları hidayət etmək olur və Qur'an da elə insan üçün nazil olub. Hər kəs bu yoldan uzaq olsa, elə bil ki, o insaniyyət yolundan azmış olur. Və sonda istəyirəm buna işarə edəyəm və sözü tamamlayam. O da bu idi ki, bu xatırlamalar idi, əlbəttə ki, hamımızın bildiklərimizdir, dəfələrlə danışılıb, təkrar olunub. Amma sadəcə olaraq cümə bundan ötərli ki, fəqət elə bu deyil ki, elə hər dəfə yeni bir cümə budur ki, elə insan elə bunları xatırlaya, yada sala və qəlbini diri saxlaya. Elə bu təkrar da olsa, keçən ildə eşitmiş olsaq, keçən cümədə eşitmiş olsaq, bəzi şeylər var ki, o cümədən bu cüməyə xatırlayırıq, yada salırıq ki, qəlbimiz həmişə diri qalsın. Bilirik ki, Peyğəmbərin xütbəsində gəldi, bu yerə çatdı ki, Peyğəmbər bütün fəzilətləri deyəndən sonra ki, bu ayda bu fəzilətlər var, bu işləri görsəniz, yəni nəfəsləriniz belə təsbihdir, zikirdir, yatmağınız ibadətdir, dualarınız qəbuldur, Quran oxumağınızda bu qədər savab verilir. Bu qədər deyilib qurtarandan sonra Həzrət Əli əleyhissalam qalxdı, nə dedi? Dedi ki, ya Rasulallah dedi. Və ma afdalul a'mal fi hada şəhr. Bu ayda ən üstün əməl hansı əməldir? Yenə adam deyir ki, bu da savabdır, öz yerindədir, hamısı savabdır. Elə oruç tutmağın, nəfəsi, yatmağı. Başqa aylarda da biz elə nəfəs çəkirik, başqa aylarda da yatırıq, amma bu ayda elə bir qonaqlıq deyik ki, Allahın qonaqlığını deyik ki, yəni Allah öz qonağının nəfəsinə də belə oruç tutan halda ibadət, təsbih yazır, zikir yazır, yatmağına ibadət yazır. Belə bir qonaqlıq deyil. Belə bir Allahın qarşısındayıq. Yenə buyurdu ki, dedi ki, ən üstün əməl hansı əməldir bu ayda? Həzrət Rasulullah cavab verdi ki, ya Əbəl Həsən, İmam Əli əleyhissalama buyurdu ki, ey Həsənin atası, ya Əbəl Həsən, bu ayda ən üstün əməl buyurdu ki, əl-vərə'u ən məharimillahı əzzə və cəl. Allahın haramından çəkinməkdir.